Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Dövlət Təhlükəsizlik Xidmətində ölkə hüdudlarından kənarda qanunsuz silahlı birləşmələrin fəaliyyətində iştirak edən şəxslərlə bağlı əməliyyat istintaq tədbirləri davam etdirilir. Lint AzDTX-yə istinadən xəbər verir ki, qurum tərəfindən aparılmış araşdırmalar nəticəsində Azərbaycan Respublikasının vətəndaşları 1976-cı il təvəllüdlü Hüseynov Seymur Əliş oğlunu və 1970-ci il təvəllüdlü Novruzbeyov Elxan Əmənullah oğlunun ölkəni tərk edib əvvəlcə İran İslam Respublikasının Tehran şəhərinə, oradan isə qanunsuz silahlı birləşmələrin tərkibinə daxil olmaq üçün qeyri-legal yolla digər xarici dövlətlərin ərazisinə keçərək cinayətkar dəstələrə qoşulmaqla onların tərkibində döyüş təlimlərində və silahlı münaqişələrdə iştirakına dair əsaslı şübhələr müəyyən edilib. İstintaq müddətində məlum olub ki, Hüseynov Abuzər ləqəbli şəxsin, Novruzbeyov isə Qasımov, Vüsal Qəzənfərovicin rəhbərliyi etdiyi, qanunvericiliklə nəzərdə tutulmayan qanunsuz silahlı birləşmələrin tərkibinə daxil olublar. Faktla bağlı DTX-da istintaqa aparılan cinayət işi üzrə hər iki şəxs Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 12.1, 279.1-ci maddəsi ilə təqsirli bilinərək məsuliyyətə cəlb olunub. Hazırda cinayət işi üzrə istintaq əməliyyat tədbirləri davam etdirilir.